Azərbaycanda yeni sayt yaradılıb. Aydınaz.az adlı saytın baş redaktoru tanınmış jurnalist Aydın Cəniyevdir. Mətbuat qütbləşib, mətbuat düz xətt kimi getməli və kompas kimi olmalıdır. Bu sahə formatlaşdırılmalıdır deyən tanınmış jurnalist Aydın Cəniyev bildirdi ki, sayt ictimai, siyasi və sosial mövzuları əhatə etməklə yanaşı, dünyada və regionda baş verən hadisələrə analitik prizmadan yanaşacaq. Saytda peşəkarların yazarlarına geniş yer veriləcək. Mənim bu Aydın As saytını yaratmaqda və e, meydanə çıxmaqda bir məqsədim var. Mətbuatı xalqa və dövlətə qaytaraq, peşəkar səviyyədə biz e, e, elə bilirik dəmə gedirik, tırkaya gedirik. Bu gün oxucu bunu istəyir. Şou xəbərləri, siyasi şoular, əslində o deyil bir-birinə qarşı zor tətbiqi, güc nümayişi. Əslində mətbuat deyir, mətbuatın işi informasiyanı vermə problemi çatdırmaq. Təsəvvür edin ki, jurnalistlər mətbuatda az qala prokuror, hakim kimi çıxış edir. Əslində mətbuatının işi dövləti təhlükəsizliyi qorumaq üçün öz səyfəsini verməlidir, araştırmaları olmalıdır. Tərəf kimi yoxdur. E. Jurnalistin tərəfi dövlətidir və xalqıdır. İyunun 28-dən etibarən izləyicilər bu saytdan hər gün mütəmadi məlumatlar ala biləcəklər. Oxucuların gözlərinə aydınlıq gətirməyi özünə məqsəd qoyan saytda oxucular jurnalistikanın bütün sahələrinə dair yazıları oxuya biləcək. Burada medianın bütün prinsiplərinə də əməl olunacaq. Sayt jurnalistikada tərəfsiz, qərəzsiz və vicdanlı olmaq devizini yaşatmağı özünə məxsus şəkildə davam etdirməyi hədəfləyib.